Azərbaycan deyəndə dili, dodağı quruyan İran. Azərbaycan deyəndə yuxusu ərşə çəkilən molla rejimi. Azərbaycan deyəndə gözü kor olan, başına şeytan yuvasını tac edən əmmaməlilər. Narkotik istehlakçısı, istehsalı və idxalçısı kimi dünyanın birincisi olan molla rejimi. Din pərdəsi altında gizlənən, dünyada ən çox araq düşkünü olan da elə sizsiniz. Allahın haram buyurduğu donuzu Allahın evində saxlayan ermənini öpüb, duz kimi yalayan da sizsiz molla rejimi. Azərbaycan dilində, Azərbaycan türkçəsində insanların təhsil ala bilməsinə mane olan da sizsiniz. Canınız, qanınız Azərbaycan qorxusu ilə yoğrulur. Amma efirinizdə Azərbaycan dilində danışırsınız. Xəbəriniz yoxdursa, deyim, bilin. Cənubda döyünən ürəklər milyoncandır. İran Azərbaycandır.